Bismillah, alhamdulillah, və salat və səlamu alə rasulillah və alə alihi və sahbihi əcma'in. Əmmə bəd, mən də bura təşrif buyuran hər bir qonaqlarımızı salamlayıram. Səlamu aleykum və rəhmətullahi və barakatuh. Və bu məclisi, bu gözəl, xeyirli məclisi təşkil edən qardaşlara da təşəkkürümü bildirirəm. Allah hamımızdan razı olsun. Allah Taala malımıza, ailəvizə, evimizə bərəkət versin. Və Allah Taala müsəlmanları daim bir olmağa, qardaş olmağa müvəffəq eləsin. Və müsəlmanların arasında olan fitnə fəsadları, ayrılıq və parçalanmaları aradan qaldırsın. Və qardaşın da dediyi kimi, artıq 11 ayın sultanı olan mübarək Ramazan ayının sonuna gəlib çıxmışıq. Böyük bir fürsətdar ayı olan, xeyir və bərəkət ayı olan Ramazan ayının sonuna gəlib çıxmışıq. Və müsəlmanlar bu ayda ibadətləri daha da çoxaldır, Rəblərinə daha da çox yaxınlaşırlar. Lakin bir mühüm məsələ var ki, və qardaş buna toxundu da danışığında, hər kəs bilməlidir ki, Ramazan ayının əsas məqsədi, müsəlmanın oruç tutmağının əsas məqsədi nədir? Allah Taala Qurani Kərimdə Ramazan ayının və onda olan oruç ibadətinin əsas məqsədinin təqva olduğu, yəni bir insanın təqvalı olması olduğunu buyurub. Allah Taala buyurub, Yə əyyuhəl-ləzinə əmənu, kütübə aleykumus-siyamu kəmə kütübə aləl-ləzinə min qablikum, ləalləkum təddəqun. Ey iman gətirənlər, sizdən əvvəlkilərə vacib edildiyi kimi, sizə də oruc vacib edilmişdir ki, təqvalı olasınız. Və bu ayədən biz açıq aydın şəkildə başa düşürük ki, Ramazan ayındakı oruc, bizim təqvalı olmağımıza görə, Allahdan qorxmağımıza görə fərz edilmişdir, vacib edilmişdir. Lakin burada sual yaranır. Təqva nədir? Allahın bu ayda bizdə tələb elədiyi şey nədir? Təqva, ərəb dilində qorunma sözündəndir. Yəni, Azərbaycan dilinə tərcümə eləsək, sözün əsli qorunmaq mənasını verir. Və təqva deyəndə Allahın əzabından qorunmaq nəzərdə tutulur. Allahın əmrlərini yerinə yetirərək, onun qadağalarından çəkinərək Allahın əzabından qorunmaq. Təqva budur. Ona görə də bu ayda və bu aydan sonra da müsəlman diqqət eləməlidir ki, Allah Taala ondan nə istəyir, ondan nə tələb eləyir, və ona nə əmr edir? Həmçinin nəyi etməyi ona qadağan edir. Və bu şeyləri bir müsəlman dərk eləsə, öyrənsə, bilsə, artıq təqvalı olmağa çox yaxın olmuş olur. Bugün qısa olaraq Allahın bizdən ən vacib şəkildə tələb etdiyi, bizə vacib etdiyi ən əhəmiyyətli əmri barədə danışacağıq. Və həmçinin bizə qadağan etdiyi, ən şiddətli şəkildə qadağan etdiyi bir qadağası barədə qısa şəkildə danışacağıq. Və niyə görə mən deyirəm ki, ən əhəmiyyətlidir bunlar? Kimsə soruşa bilər ki, sən hardan bilirsən, necə iddia edirsən ki, sənin danışdığın şey ən əhəmiyyətli məsələdir. Allahın ən vacib əmri və ən şiddətli qadağasıdır. Deyirəm ki, birinci növbədə gəlin Qurani kərimə baxaq. Burada gələn qonaqlar hamı əlhamdülillah müsəlmandır. Və Quranın nazil olduğu Ramazan ayında şək yoxdur ki, hər bir müsəlman Allahın kəlamı olan Qurani-Kərimi oxumaqla vaxtının çoxunu
Qurani-Kərim oxumaqla keçirirdim. Və Qurani-Kərimi hətta mənaca tərcüməsini belə, məlumu belə oxusaz, fikir verərsiniz ki, Allah Taalanın insanlara, bəşəriyyətə ilk etdiyi əmr ona ibadət etmək əmridir. Və ilk etdiyi qadağa isə Allaha şərik qoşmaqdan uzaq olmaq, çəkinmək qadağasıdır. Bəqərə surəsində 21-ci ayədə Allah Taala belə buyurur. Ya eyyuhən nəsu ubudu rabbakum əlləzi xalaqakum vəlləzinə min qablikum ləalləkum tətəqun. Ey insanlar, sizi və sizdən öncəkiləri yaradan Rəbbinizdən qorxun ki, bəlkə təqvalı olasınız. İlk əmir, qardaşlar, Qurani Kərimdə keçən ilk əmir budur. Hər kəs maraqlı gələn, maraqlanan hər bir kəs evdə gedib Qurani Kərimin mənaca tərcüməsini açıb bunu özündə təsdiqləyə bilər. Və həmçinin ondan sonraki ayədə isə ayənin sonunda Allah Taala buyurur: "Fələ təcəalu lillahi əndədən və əntum tə'ləmun." Bildiyiniz halda Allaha taylar, şəriklər tutmayın, qoşmayın. Və bu da məhz tövhidin, Allahı təkləşdirmənin, Allaha ibadət edib ona heç bir şeyi şərik qoşmamağın ən mühim vacib olması, üzərimizdə ən vacib olan bir şey olmasına dəlalət edən dəlillərdən biridir. Allah Taala Qurani Kərimin başqa bir ayəsində buyurur: وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ أُمَّةٍ رَسُولًا أَنِعْبُدُ اللّٰهَ وَجِتَنِبُ الطَّعُودِ. Biz hər bir ümmətə elçi göndərdik, peyğəmbər göndərdik ki, onlara Allaha ibadət edin, tağuddan, yəni şeytandan, Allahdan başqa ibadət olunan hər bir şeydən çəkinin deyə əmr eləsin, yəni onları buna dəvət eləsin. Və La ilahə illallah, Allahdan başqa ibadətə layiq, ibadətə haqqı olan məbud, ilah yoxdur. Bu, bütün peyğəmbərlərin ümmətlərinə ilk növbədə çağırdığı bir şeydir. Və yenə deyirəm, üzərimizə ən vacib olan bir şeydir, bir əmrdir. Və La ilahə illallahın mənasını tərcümə eləyəndə fikir verdinizsə, mən dedim ki, Allahdan başqa ibadətə layiq, ibadətə haqqı olan məbud yoxdur. Və insanlar arasında dini biliyə malik olmayan bir çox insanlar arasında onlardan soruşsan ki, gətirdiyin şəhadətin mənası nədir? Lə iləhə illallahın mənası nədir? Onlar yanlış olan bir cavab verəcəklər. Çoxsu bunu bilməyəcək mənasını, bilənlərin də çoxsu yanlış olaraq bir cavab verirlər. Onlar deyirlər ki, Lə iləhə illallahın mənası Allahdan başqa Allah yoxdur deməkdir. Və ya Allahdan başqa ilah yoxdur deməkdir. Lakin Qurani Kərimi və Peyğəmbərimizin sallallahu aleyhi və səlləm sünnəsinə nəzər yetirdikdən sonra bizə aydın olur ki, həmçinin Peyğəmbərimizin sallallahu aleyhi və səlləm həyatına, onun elçi kimi göndərilməsinə nəzər salanda bizə aydın olur ki, əslində ilahlar, məbudlar, ibadət olunan varlıqlar çoxdur. İbadət olunan varlıqlar çoxdur. Bütlər, insanlar, onlardan bəzisi salih insanlar olub, bəzisi salih də olmuyor. Lakin cahil insanlar, dini elmi olmayan insanlar onları özlərinə rəbb tutub, ilah tutub və onlara ibadət eləməyə başlayıblar. Və bunların da hamısı ilah, tanrı adlanıb, məbud adlanıb. Lakin biz deyirik ki, Allahdan başqa olan bütün məbudlar, bütün ilahlar nədir? Haq deyil, batildir. Haqq olan məbud isə
yalnız Allah Taala'dır. Və buna bir çox sübutları var. Məclisimizin yəni vaxtını nəzərə alaraq yalnız bir sübutla kifayətlənmək istəyirəm. O da Qurani-Kərimdə bir neçə yerdə təsdiq olunmuş bir məsələdir ki, Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem Allah tərəfindən peyğəmbər olaraq, elçi olaraq göndəriləndə bilirsiniz ki, Ərəb yarımadasında insanlar bütlərə ibadət edirdilər. Bütlərə sitayiş edirdilər, müşrik idilər. Allaha şirk qoşurdular. Lakin Quran ayələrinə, həmçinin hədislərə, həmçinin İslam tarixinə fikir versəniz, görərsiniz ki, həmən müşriklər Allah Taalanı inkar eləmirdilər. Onlar Allah Taalanı inkar eləmirdilər. Onlar Allah Taalanın varlığını ispat edirdilər, iqrar edirdilər və inanırdılar. Lakin onunla bərabər, Allah Taalayla bərabər özlərinə ondan başqa şəriklər tutmuşdular, şəriklər qoşmuşdular. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm gəlib onları İslam'a, La ilahə illallah'a dəvət edəndə onlara təəccüblü gəlirdi ki, necə ola bilər, o bütün ilahları bir ilah mı etdi? Yəni, onların şirki, onların küfrü, onların batil üzərində olması Allah'ı inkar eləməkləri deyildi. Onların küfrü, onların şirki, Allahdan başqa olan bütləri də Allahla bərabər özlərinə rəb seçmələri və ya ilah seçmələri idi. Və Allah Taala Qurani Kərimdə Ankəbut surəsində buyurur: وَلَئِنْ سَأَلْتَهُمْ مَنْ خَلَقَ السَّمَاوَاتِ وَالْأَرْضِ وَسَخَّرَ الشَّمْسَ وَالْقَمَرَ لَيَقُولُنَّ اللَّهُ. Onlardan soruşsan, göyləri və yeri yaradan, günəşi və ayı təslim eləyən kimdir? Deyəcəklər ki, Allahdır. Və belə ayələr Qurani-Kərimdə çoxdur. Onlardan soruşsaydın, yəni müşriklərdən, Məkkə müşriklərindən soruşsaydın, onlar iqrar edirdilər ki, Allah yeri göyü yaradan Allahdır. İnsanları yaradan Allahdır. Ruzi verən Allahdır. Kövünü idarə edən Allahdır. Bunu onlar başa düşürdülər, iqrar edirdilər. Lakin onların küfr etdiyi məsələ məhz ibadət məsələsi idi. Məhz ibadət məsələsi idi. Və ona görə də bu da bir daha sübut edir ki, bizim ən çox əhəmiyyət verməli olduğumuz məsələ məhz ibadət məsələsi və ibadəti yalnız Allah üçün etmək, ondan başqa bir kəs üçün, canlı və ya cansız heç bir şey üçün ibadəti sərf etməməkdir. Və ibadət də İslam alimlərinin ibadətə verdiyi tərif odur ki, ibadət Allahın sevdiyi və razı qaldığı hər bir zahiri və ya batini söz və ya əməldir. Allahın sevdiyi və ondan razı qaldığı söz və ya əməl istəyir zahiri olsun, açıqda olsun, istəyir batini olsun, öz qəlbində olsun. Və ibadət tərifinin altına Allah üçün edilən hər bir əməl daxildir. Namaz, oruc, zəkat, həcc, qurban, sədəqə, hər hansı bir əməl. Bütün bu əməlləri yalnız Allah üçün sərf etmək, yalnız Allah üçün eləmək bizə vacibdir. Allaha bu ibadətdə, ibadətlərin hər hansı bir növündə şərik qoşmaq ən böyük günahdır. Çünki Allah Taala Qurani Kərimdə bizə hər bir günahın istədiyi şəxsə bağışlaya biləcəyini, bağışlayacağını, lakin şirki heç vaxt bağışlamayacağını vəd verib. Və Allaha şərik qoşan bir kəs yəqin bilməlidir ki, Allah Taala şirki bağışlamır. Başqa bir günahlar, şirkdən aşağı olan günahlar, necə böyük günah olur olsun, sayı necə çox olur olsun, Allah Taala istəsə, istədiyi quluna onları bağışlayacaq. Lakin şirk isə, sən əgər Allahdan qeyrisi üçün qurban kəssən,
Allahdan qeyrisi üçün namaz qılsan, Allahdan qeyrisinə dua eləsən, çünki dua da ibadətdir. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm deyir, dua ibadətdir. Başqasına dua eləsən, sən bil ki, Allah Taala ona şərik qoşanları bağışlamır. Və bugün elmsiz müsəlman təbəqəsini, dini elmi olmayan müsəlmanları bir çox şübhələrlə, bir çox batil fikirlərlə yoldan azdırmağa çalışırlar. Və sanki Peyğəmbərimizin sallallahu aleyhi və səlləm dövründə olduğu kimi insanları Allahdan qeyrilərinə ibadət eləməyə sövq edirlər. Və insanlara gəlirlər, danışırlar, şübhə verirlər, bəziyirlər ki, hansısa bir salih insanlara qəlblərini onlara bağlasınlar, onlardan nəsə gözləsinlər, duanı onlara eləsinlər. Halbuki Allah Taala bizə Qurani Kərimdə bildirir ki, o bizə şah damağımızdan da yaxındır. Ona görə də nəsihət edirəm ki, birinci özümə, sonra da hər bir müsəlman qardaşıma bu şübhələrdən uzaq dursunlar və bilsinlər ki, Allah Taala duaları qəbul edəndir. Allah Taala heç kimin əməlini zay etmir və kim zərrə qədər xeyir edirsə, onun xeyrini, yəni onun cavabını, mükafatını görəcək və kim də zərrə qədər şər edirsə, onun cəzasını görəcək. Və ona görə də ibadətinizi, hər bir əməlinizi Allah üçün xalis tutun, Allahdan başqası üçün onu sərf eləməyin və bununla da müvahhidlərdən, yəni tövhid əhlindən olacaqsınız və bununla da Allah Taala sizi cənnətlərində bərqərar eləyəcək. Və Allahdan istəyirəm ki, Allah Taala bu Ramazan ayında etdiyimiz hər bir ibadəti bizdən qəbul eləsin və bizi, yəni hamımızı daim xeyir işlər görməyə müvəffəq eləsin və bilin ki, burada bizim yığışmağımız, qardaşlarımızın bizim üçün təşkil elədiyi bu məclis də xeyir əməllərdəndir. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub, kim bir orucluğunu orucluya iftar verərsə, o oruc tutan qədər özü də savab qazanar və həmən oruc tutanın da savabından, əcrindən heç bir şey azalmaz. Və Allahdan yenə istəyirəm ki, Allah Taala bizdən qəbul eləsin. Sallallahu aleyhi və səlləm alə nəbiyyinə Muhammed. İxlasla.com saytı tərəfindən təqdim olundu.